1 dərəcə ələlliyi olan şəxslərə və ya sağlanıq imkanları məhdud 18 yaşındakı uşaqlara qulluq edən şəxslərə 80 manat məbləğində Azərbaycan Respublikası Prezidentinin təqaüd ödənilir. Təqaüd əmək pensiyası və ya xüsusi sosial müavinət almaq hüququ olmasından, məşğulluq vəziyyətindən asılı olmayaraq 1 dərəcə ələllik olan şəxslərə və və ya sağlamlıq imkanları məhdud 18 yaşındakı uşaqlara qulluq edən şəxslərə verilir. 1 dərəcə ələlliyi olan şəxsin ailə üzvü dedikdə onun valideynləri, o cümlədən əvladları, bacıları, qardaşları, qudaları, ərinin valideynləri, bacıları, qardaşları, sağlamlıq imkanları məhdud 18 yaşındakı uşaqların ailə üzvləridikdə isə onların valideynləri, babaları, nənələri, əri, bacıları, qardaşları, ərinin valideynləri, bacıları və qardaşlar nəzərdə tutulur. Ailədə 2 və daha artıq birinci dərəcə əlli olan şəxs və ya sağlamlıq imkanları məhdud 18 yaşınadək uşaq olduqda Onlara qulluq edən şəxsə təqaüd birinci dərəcə əlliyə olan şəxs və ya sağlamlıq imkanları məhdud 18 yaşınadək uşaqlardan hər birinə görə ödənilir. Bir nəfər birinci dərəcə əlliyə olan şəxs və ya sağlamlıq imkanları məhdud 18 yaşınadək uşağa qulluğa görə yalnız bir şəxsə görə təqaüd ödənilir. Azərbaycan Respublikasının Mülki Məcəlləsinin 35.4-cü maddəsinə uyğun olaraq qəyyumluğa və ya himayəçiliyə ehtiyac olan və müvafiq sosial xidmət müəssisələrində olan və ya bu müəssisələrdə yerləşdirilmiş fiziki şəxslərin qəyyumları və himayətçiləri həmin məsələlərdir. Qeyd edilən məsələlərdə yerləşdirilən və tam dövlət təminatında olan birinci dərəcə əlliyə olan şəxslərə və ya sağlamlıq imkanları məhdud 18 yaşınadək uşaqlara qulluq edilməsinə görə təqaüd ödənilmir. Təqaüd dövlət büdcəsinin vəsaiti hesabına ayda bir dəfə nağdsız qaydada ödənilir. Aşağıdakılarda təqaüdün ödənişi dayandırılır. Birinci dərəcə əlliyə olan şəxs və ya 18 sağlamlıq imkanları məhdud 18 yaşınadək uşaq həbələ şəxs vəfat etdikdə və ya yaşayış yerini dəyişdikdə Cəxs məcəmanın qanunu qüvvəyə mimiş qərarı ilə fəaliyyət qabiliyyəti olmayan hesab edildikdə, birinci dərəcə əlliyi olan şəxsin əllik dərəcəsi dəyişdirildikdə və ya ləğv edildikdə, sağlamlıq imkanları məhdud 18 yaşına dəy uşağın sağlamlıq imkanlarının məhdudluğu müddəti bitdikdə və ya ləğv edildikdə, sağlamlıq imkanları məhdud uşaq 18 yaşına çatdıqda, birinci dərəcə əlliyi olan şəxs və ya sağlamlıq imkanları məhdud 14-18 yaşına dəy uşaq təqaüd olan şəxsin onlara pulluq etməliyi barədə müraciət edildikdə təqaüdün ödənişi bu qaydanın 3.5.1, 3.5.4-cü yarımbəndlərinə göstərilən hallardan birinin yarandığı gündən 3.5.5-ci yarımbəndində göstərilən halda isə müraciət edildiyi gündən təyin edilir. Təqaüd təyin olundandan sonra ödəniş həyata keçirilməsi üçün qurumun sifariş əsasında müvafiq bank şöbəsi tərəfindən verilmiş plastik kartın istifadə müddət çərçivəsində şəxsin dəyişdirilməsi ilə bağlı müraciət daxil olarsa Yeni təyinat üçün tələb olunan bank xərcləri müraciət edən